Sertləşdirilmiş karantin müddətində işsiz qalan vətəndaşlar da nəzərə alınacaq. Bunu keçirilən brifinqdə Prezidentin köməkçisi Şahmar Mövsümov bildirdi. Bildiyiniz kimi bu qapanma, fəaliyyətin məhdudlaşdırılması deməli sosial-iqtisadi təsirləri vardı. Və həmin təsirlərinin qarşısının alınması üçün əvvəlki dövrlərdə olduğu kimi deməli ehtiyacı, xüsusi ehtiyacı olan insanlar, bu da təqribən 600 min nəfər insandır, onlara bir dəfəlik 190 manat həcmində maliyyə yardımı göstəriləcək. Eyni zamanda da deməli bizim Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş koronavirusla bağlı mübarizə haqqında xüsusi tədbirlər planına uyğun olaraq zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlara da müvafiq yardımlar göstəriləcəkdir. Mütəxəssislər karantinin sərtləşdirilməsinin yoluxma sayına təsir edəcəyi qənaətindədirlər. Lakin aktiv xəstələrin müalicəsi zamanı əlaxsus da evdə müalicə alanların yanlış müalicə üsulunu seçməsi iki qat problem yaradır. Təbibin şöbə müdiri Yaqut Qarayeva xüsusilə bir neçə dərman preparatı haqqında əhaliyə xəbərdarlıq etdi. Xahiş elədik müalicə həkimlərimizdən bəzi xüsusiyyətləri qeyd eləyək. Ev şəraitində hansı dərman preparatları rahatlıqla hər kəs qəbul edə bilər? Bu vitamin preparatlarıdır əsasən. Bəzi qandurulaşdırıcı dərmanlardır ki, onları elə əhali qrupları var ki, xronik xəstəlikləri olan vətəndaşlar yəni daimi olaraq qəbul edirlər. Yəni bu vətəndaşlar bu preparatları davam edə bilərlər qəbul etməyə. Amma başqa vətəndaşlar qandurucuları alırlarsa, mütləq olaraq həkim məsləhətinin altında almalıdırlar və dozaları mütləq olaraq həkimlə məsləhətləşməlidirlər. Çünki bu ciddi fəsadlara gətirib çıxarda bilər. Bundan əlavə olaraqsa, hər zaman biz qeyd etdiyimiz kimi, yataq rejimi və bol maye qəbulu tövsiyə olunur. Hansı dərman preparatları həkim təyinatı olmadan qəti qəbul etmək olmaz. Xahiş edirəm, buna diqqət eləyək. Bu, xüsusən hormonal preparatlar və steroidlar. Belə deyək, dexametazon bu dəqiqə bütün ölkədə çox ciddi şəkildə istifadə olunur və hətta apteklərdə bunu insanlara tövsiyə edirlər. Bu, çox ciddi bir səhvdir və xəstələrin evdə fəsadlaşmasına təsir edir. Ona görə də heç bir hal dexametazon və ya hər hansı başqa steroid preparatı həkim məsləhəti və təyinatı olmadan qəbul etmək olmaz. Xatırladaq ki, xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab olunur.